Azərbaycanda ilk dəfə olaraq faydalı qazıntı yataqları hərrac qaydasında istifadəyə veriləcək. Məqsəd təbii resursların səmərəli istifadəsi və ətraf mühitin etibarlı mühafizəsini təmin edən ekoloji təhlükəsi sisteminin formalaşdırılmasıdır. Bu il hərraca çıxarılacaq faydalı qazıntı yataqları əsasən tikinti materiallarının istehsalı üçün xam mal rolunu oynayan sahələr üzrə olacaq. Hazırda daş, qum və çınqıl istehsalı üzrə xam malla zəngin yataqlar barədə məlumat bazası yaradılır. Artıq yataq sahələrinin hüdudları dəqiqləşdirilib. Bir neçə bölgədə, bir neçə rayonlarda monitorinqlara başlanılmışdır. Bu monitorinqları həyata keçirdirik və yaxın zamanda gözlənilir ki, mart ayında inşallah bir neçə yataq hərraca təqdim olunsun və sifarişlər qəbul olunacaqdır. Hərraca çıxarılan yataqların dəyəri, istismar şərtləri, ekoloji tələblər əvvəlcədən sahibkarlara elan olunacaq. Hərracda iştiraka hər hansı məhdudiyyət qoyulmayacaq. Ümumilikdə 24 faydalı qazıntı yatağı mərhələli şəkildə hərraca çıxarılacaq. İlkin olaraqsa Ağcabədi, Beyləqan, Göranboy, Göygöl, Qazax, Tovuz rayonlarında yerləşən yataqlar istifadəyə veriləcək. Bu nə verəcək sahibkarlara? Əsas məqam ondan ibarətdir ki, burada artıq asan pəncərə, bir pəncərə sistemi təmin olunacaq. Bununla da artıq sahibkar ona bu fəaliyyətlə məşğul olmaq üçün bütün sənədlər sonunda hər hərəcin qalib olaraq həmin sənədləri vahid bir pəncərə sistemi vasitəsilə əldə etmiş olacaq. İşğaldan azad olunan ərazilərdəki faydalı qazıntı yataqlarının isə yenidən qiymətləndirildikdən sonra qanunvericiliyə əsasən hərraç vasitəsilə istismara verilməsi planlaşdırılır. Samir İbrahimqızı, Zaur Ağamir, İTV Xəbər.